Lənkəranda ekzotik görünüşə malik çəkiləri bəzən quzuya bərabər olan Brahma toyuq cinslərinə maraq getdikcə artmaqdadır. Əgər adı quşçuluq təsərrüfatında bəslənən toyuğun bir cütü təxminən 20 manata olduğu halda, cins toyuqda bu rəqəm 80-100 manat təşkil edir. Belə olan halda fermerlər qiymətlərdən razı, alıcısı da çoxdur. 3 ildir şəxsi təsərrüfatında Brahma cinsli toyuqlar saxlayan Lənkəranın Vilvan kənd sakini Sərraf Səmədov deyir ki, bu quşlar həm çoxlu ət verir, həm də xəstəliyə davamlıdır. Bunun üçün cins toyuqların satışına bazarlarda maraq gözləndiyindən də yüksəkdir. Salyandan da gəlmişdilər, sonra Masalıdan gəlirlər. Bakıdın özündən gələn var idi. Gözəlliyinə görə alırlar, həyətə sonra hər halda kəsib yeyirlərdən. Ondan 2 dənə kəsirsən, 1 dənə yığında qeyb yola verirsən 10 kilo at. Qoyun kimi 2 dənə kəsdin, bir də qoyunun əti. Hazırda fermerin bəslədiyi toyuqların içərisində çəkisi 5 kilograma dəyə olan quşlar çoxluq təşkil edir. Saxlanmasının olduqca asan, soyuğa, xəstəliyə dözümlü və qidalanmasının rahat olması bu cins toyuqları alanların sayını durmadan artırır. Fermer quşları bazara çıxarmır. Alıcılar onun təsərrüfatına gələrək buradan cins toyuqları və yumurtalarını alıb aparırlar. Onun yumurtasından üzü 100 dənə vermişəm inkubatora. Hal-hazırda 30-40 dənə də var. Onu artırmaq çox rahat, tez olur. Eşdim, Brahma sortu var. Burada belə bir yumurta gəldim. İstədim, mən də istədim, çoxaldım. Hələ ki, 10 dənə ala bildim. Artırmağı düşünürəm, inşallah. Ardına da sonra gəlib istəyərəm. İlk dəfə Amerikada yetişdirilən Brahma toyuq cinsləri əvvəllər ətlik cins kimi bəslənsə də sonradan gözəl görünüşünə və sakit davranışına görə həvəskarlar tərəfindən bəzək quşu kimi də həyətlərdə saxlanılıb. Qiymətinə gəlincə Brahma yumurtasının 1-2-3 manata, özü isə 70-100 manata alıcılara təklif olunur. Aygün Əliyeva, Vüsal Yaqubov, Lənkəran.